Azərbaycan xanlıqlarının yaranması. 18-ci əsrdə ikinci yarısı Azərbaycan tarixində xanlıqlar dövrü adlanır. Xanlıqların yaranmasının əsas səbəbləri: 1. Nadirin ölümündən sonra yaranmış feodal fərqlərin kəndliliyi, 2. iqtisadi əlaqələrin zəifliyi, 3. natural təsərrüfatın üstünlüyü. Azərbaycan müstəqil və yarım-müstəqil xanlıqlara, sultanlıqlara və məlikliklərə parçalanmışdır. Azərbaycanın cənubunda Təbriz, Qumya, Xoy, Qara Dağ, Sərab, Marağa, Maqo, Ədəbilxanlıqları, şimalında isə Qarabağ, Şamaxı, Quba, Gəncə, İrəvan, Naxçıvan, Şəki, Lənkəran və digər xanlıqlar yaranmışdır. İlısu, Qəbələ, Ərəş, Qazaq və Şəmsəddin Sultanlıqları var idi. Şimali qərbdə Qarbalakan cəmaətliyi yarandı. Qarabağ xanlığının torpaqlarında və xanlığın təbəliində açın, bəəndə Dizaq, Qulustan kiləbət məlikləri mövcud idi. Fətəli Xan Əfşərin Urmiya xanlığı ərazisini genişləndirmə siyasəti. 1747-ci ildə Fətəli Xan Əfşər tərəfindən Urmiya xanlığı yarandı. Bu xanlıq Xoy və Marağa xanlıqları Osmanlı imperiyası ilə həmsərhəd idi. Xanlığın mərkəzi Urmiya, sonra isə Təbriz şəhəri olmuşdur. Fətəli Xan Əfşər xarici hücumlardan qorunmaq və yeni torpaqlar ələ keçirmək məqsədilə Nadir şahın sərkərdələrinə olan əfqanlı Azad Xanı öz tərəfinə çəkə bilmişdi. Yaranmış şəraitlə əlaqədar Xoy Xanı Şahpas Xanla Fədari Xanla ittifaqə girdi. Qaratağ, Marağa, Təbriz və Səra Xanlıqları təbə edildi. Pətrəxam 1751-ci də Azad Xanı İrəvan Xanlığı üzərinə göndərdi. İrəvan Xanın Mirmetli Xan kömək üçün Qafqazlı 2-ci İraqliyə müraciət etdi. 2-ci İraqli Qazaq və Borçalı Azərbaycanlılarından qoşun toplayıb İravan xanına köməyə göndərdi. Birləşmiş qüvvələr Azad xanın qoşununu məğlub edib geri oturddu. 18-ci və 19-cu illərində Fətəli xan Əfşarla Kərim xan Zənd arasında mərkəzi hakimət uğrunda mübarizə başladı. 1752-ci ildə Fətəli xan Əfşarın qoşunu Miyane döyüşündə Kərim xan Zəndi, Qəmşə döyüşündə Kərim xan Zəndin qardaşı İskəndəri məğlub etdi. İskəndər əsiri götürülərək edam edildi. Qatali Xan Əfşarın 1753-cü ilin sonu, 1754-cü ilin əvvəllərində öz hakimiyyətinin mərkəzi və cənubi İranə yaya bilmişdi. İran hakim dairələrinin Kənimxanə köməyi sayəsində əvvəlcə Şiraz, sonra isə İsfahanə keçirildi. Qatali Xan Əfşarın mərkəzi hakimət uğrunda mübarizəsi zəiflədi. Bundan istifadə edən şimali İranda möhkəmlənən Məhəmmədəxan Xan mərkəzi hakimət uğrunda mübarizəyə qoşuldu. Məhəmmədəxan Xan 1751-ci ildə Sənder üzərində qələbə qaldırdı. 1756-cı ilin martında isə İsfahanı daxil oldu. O 1757-ci də Qarabağə hücum etsə də, Xatun Arxu döyüşündə Pənahalı Xan məğlub olub geri qayıtdı. 1759-cu ilin fevralında öldü. 1759-cu ilin yazında Fətəli Xan Əfsə Qarabağə hücum etdi və Şəkiri mühasirəyə aldı. Nəticədə Qarabağ xanı Pənahalı Xan Fətəli Xanla sazişə girməyə məcbur oldu və asıllıığı qəbul etmək əlaməti olaraq oğlu İbrahim Xəlil Ağanı onun yanına göndərdi. Pədilə Fətəli Xanı İrəvan, Şəki və Ələştə təbət etməyə imkan verdi. Lakin Kərim Xan Zəndinin şahlıq iddiasına düşməsi Fətəli Xan Əfşarın bütün planlarını alt üst etdi. 1760-cı ildə Kərim Xan Zəndi Azərbaycanın cənubuna hücum edərək Təbrizin mühasirəyə aldı. 1761-ci də Qaraçəmən döyüşündə Fətəli Xan Əfşar Kərim Xan Zəndi məğlub etdi. Müttəfiq olan Fətəli Xan Əfşar və Təbriz Xanı Necətbulxan bu qələbədən sonra arxa yanlaşdılar. Kərimxan Fətəli Xana qarşı mübarizədə Azərbaycan xanları arasında olan ziddiyyətlərdən məharətli istifadə etdi. Kərimxan Zənd və Qara Bağlı Fətəli Xanın birləşmiş qüvvələri 1763-cü il 9 aylıq mühasirədən sonra Urmiya şəhərinə əl aldılar. Fətəli Xan əfsar əsir düşdü, onun xəznəsi ələ keçirildi. Lakin İsfahanda isyanlar baş verdiyinə görə Kərimxan geri qayıtdı. Kərimxan Zənd Fətəli Xan üzərində qələbəni bayram etmək üçün ona kömək etmiş xanları Şiraza qonaqlığa dəvət etdi. Kərimxan bu yolla xanları vətənlərindən uzaq salmağa çalışırdı. Qarabağlı Pənahalıxan, Xoyulu Şahbazxanda bu qonaqlar arasında idi. Kərimxan qardaşına intiqamını alaraq Fətəlixan əfsərə əldə bətirdi. Kərimxanın Şiraz qonaqlığındakı əsas məqsədi Azərbaycan xanlarını vətənlərindən uzaq salmaq, bu yolla onları zəiflətmək və gələcəkdə onların torpaqlarını ələ keçirmək idi. Şiraz qonaqlığı gözlənilən nəticəni vermədi. Xoyxanlığı Xoyxanlıq Dümbəli tayfası tərəfindən idarə olunurdu. Xanlığın yaradıcısı Şahpas xan olmuşdur. Şahpas xandan sonra hakimiyyətə gələn Əhməd xan bir sıra xanlıqlarla və kartlıçarlıqla diplomatik əlaqə saxlayırdı. O, bir müddət İrəvanın, Naxçıvan və Qaradağ xanlıqlarını özündə aslı vəzifə salmışdı. Təbriz xanı Necəbuxu xan ilə birlikdə Qaradağ xanlığını arasını işğal edərək öz aralarında bölüşdürdülər. 1733-cü ildə Xoyxana Əhməd xan Təbriz xanı Xudaddad xan ilə birləşərək Urmiyalı İmam Bulu Xan əfikar və müttəfiqi Sərabla Əli Xan Şəqaqinin qüvvələrini Təbriz yaxınlığındakı döyüşdə məğlub etdi. Bu qələbə Xoy xanlığının nüfuzunu daha da artırdı. Lakin hakimiyyət uğrunda aramsız mübarizə Xoy xanlığını da zəiflətmişdi. Hakimiyyət uğrunda mübarizə Cəfərqulu Xanın Xoy xanlığında hakimiyyəti ələ keçirməsi ilə nəticələndi. Təbriz xanlığı Xoy, Naqçivan, Qara Dağ, Sərab və Marağa xanlıqları ilə həmsərhəd idi. Mərkəzi Təbriz şəhəri idi. Xanlıq Dünbiləli tayfası tərəfindən idarə olunurdu. Əsası Əmirəhsan xan tərəfindən qoyulmuşdur. Fətəli Xan Əfvşar Təbriz xanlığını təbii edərək Necəf Qulu bəy Dünbilini hakimətə gətirdi. Təbriz xanlığı Urmiya xanlığından aslı vəsiyə düşdü. Fətəli Xan Əfvşarın ölümündən sonra Təbriz xanlığı müstəqil oldu. Xanlıq inzibati cəhətdən Təbriz, Güney və Məläd məhəllərinə bölündü. Xanlığın təqribən 10 minlik daimi qoşunu var idi. Qara Da xanlığı Qaradağ xanlığı şimaldan Qarabağ, şərqdən Ərdəbil, cənubdan Təbriz, qərbdən Xoy və Naxtəvan xanlıqları ilə həmsərhəd idi. Mərkəzi Əhər şəhəri idi. Əsasən Kazım xan tərəfindən qurulmuşdur. Kazım xan qızı Qaya xəyanətində iştirak etmişdir. Qaradağ xanlığı 1722-ci ildə Xoy və Qarabağ xanlarının birləşmiş qüvvələri tərəfindən işğal edildikdən sonra öz müstəqilliyini demək olar ki, qitirmişdir. 1791-ci ildə isə Ağaməhəmməd xan Qaradağ təbə dilmişdir. Xanlığın 2000-ə qədər qoşunu mövcud idi. Ədəbil xanlığı Lənkəran, Qara Dağ, Sərav və Qilan xanlıqları ilə həmsərhəd idi. Mərkəzi Ədəbil şəhəri idi. Xanlığın əsasını Şahselən tayvasından olan Bəbir xan qoymuşdur. Xanlığı feodal ayanlardan ibarət divanxana idarə edirdi. Mahallarda idarəçilik işləri bəylər, naiblər, kəndlərdə kətlədalar tərəfindən aparılırdı. Bədir xanın oğlu Nəzərlər də xanın dövründə Zəndlər və Qacarlarla münasibət kəskinləşmişdi. Niqət ipo maqət as vasitəsi ilə Qarabağlı İbrahim Xanla dostluq əlaqələri yaranmışdır. Lənkəran xanlığı ilə mehriban qonşuluq münasibətində idi. 1784-cü ilin mayında Qubadlı Fətəli Xan Ədəbili və məscidini işğal etdi, lakin Rusiyanın narazılıığına görə Ədəbili tərk etdi. Nəsrəli Xanın dövründə xanlıq Qacarlardan aslı vəlsə düşdü. Xanlığın 3 minlik daimi qoşunu mövcud idi. Şəki xanlığı. Xanlığın əsasını 1743-cü ildə Hacıcəläbi Qurbanov oğlu qoymuşdur. Müstəqil Şəki xanlığının yaranması əslində Azərbaycanın böyük bir hissəsində dövlətçiliyin bərpası idi. Hacı Çələbi xan xanlığın müstəqilliyini daha da möhkəmləndirmək və ərazisini genişləndirmək üçün Təbriz xanı Əmirəslan xan və Qaraqoyunlu xanı Pənahalı xan ilə vuruşsa da, hər ikisində məğlubiyyətə uğramışdır. Hacı Çələbi və müttəfiqi Şamaxı xanının birləşmiş qüvələri Bayat qalasını mühasirəyə alsalar da tuta bilməmişdirlər. Bayat savaşı adı ilə məşhur olan bu savaşda məğlub olan Hacı Çələbi Mə Yusuq demişdi. Fənahəli Xan bu vaxta qədər bir sıqsız gümüş idi. Biz gəldik, ona sikke vurduq və qaytdıq. Hacı Şərəbəx Xan öz hakimətini möhkəmməndirmək üçün müstəqilliyə meyl edən Qəbələ və Ərəş sultanlıqlarının da xanlıqından aslı vəlsə salmışdır. Şəki xanlığının güclənməsi Qarabağ və Gəncə xanlıqlarını, Kartli və Kakheti çarluqlarını ciddi narahat etirdi. 1751-ci də güclər məğlub edirdi. Bu qələbədən sonra Kakhetiyalı ikinci İraqli Qarabağlı Pənahalı Xan, Gəncəli Şahverdixan, Qara Dağlı Qazımxan, Naxçıvanlı Heydərqulxan və İrəvanlı Mirməti Xan arasında Hacı Cəläbiyə qarşı ittifaq yarandı. 1752-ci ilin martında ikinci İraqli xaincisinə hücum edərək Gəncə yaxınlığında Qızılqaya adlı yerdə düşərgə salmış xanları əsir götürdü. Məqsədi xanları özünə aslı vəzifə salmaq idi. İkinci İraqlinin xəyanətini eşidən Hacı Cəläbi Gəncə istiqamətində hərəkət edərək Şeyx Nizamın qəbri yaxınlığında onu məğlub etdi. Əsir götürülmüş xanları azad etdi. Sonra Qazaq və Borçalına hərəkət edib, oğlu Ağa kişi bəyi buraya hakim təyin etdi. Tariximizə Qızılqaya xəyanəti kimi daxil olmuş bu hadisə göstərdi ki, Azərbaycan xanları birləşməli və ümumi düşmənə qarşı mübarizə aparmalıdır. 1752-ci ildə cərə hüküm etmiş ikinci İraqlı yenidən Hacı tələbi tərəfindən məğlub edildi. 1755-ci də Hacı Qələbinin Şirvana hücum planı baş tutmadı. Elə həmin il hakimətə gəlmiş oğlu Ağakişbəy Qayantəsi Məhəmməd Xan tərəfindən öldürüldü. Qubalı Fətəli Xanın müdaxiləsi nəticəsində Məhəmməd Xan Şəkidən qovuldu və hakimətə Hacı Qələbinin nəvəsi Hüseyn Xan gətirildi. 1769-cu ildə Fətəli Xanla Hüseyn Xan arasında müqavilə imzalandı. Bu müqaviləyə əsasən Hüseyn Xan lazım olanda Fətəli Xana qoşun verməyi Şamaxının işlərinə qarışmamağa öhdəsinə götürdü. 1779-cu ildə Seyinxan öldürüldü və hakimətə bir qədər sonra oğlu Məhəmməd Seyinxan gəldi. Məhəmməd Seyinxan 1785-ci ildə Qubadlı Fətəlixandan asıllığı qəbul etdi. Lakin asıllıqdan çıxmaq istəyən Məhəmməd Seyinxan ikinci İraqlilə ittifaqə girdi. 1788-ci ildə Şamaxı yaxınlığında Fətəlixan qalib gələrək yenidən Şəkirxanlığını hakimətə altına aldı. Fətəli Xanın ölümündən sonra Məhəmmədəxan Xan nəinki Şəki xanlığının müstəqilliyini bərpa etdi, hətta bəzi ətraf əraziləri də öz nüfuz dairəsinə sala bilmişdi. 1795-ci ildə hakimətə Səlim Xan gəldi. Şəki xanlığı 8 mahala bölünmüşdü. Şəki, Xaçmaz, Qəbələ, Ərəş, Padar, Ağdaş, Alpolt və Göynük mahallarını xan tərəfindən təyin edilmiş naiblər idarə edirdi. Əhalilə əsasən ipəkçilik, sənətkarlığı və ticarətlə məşğul olurdu. Mahallaların əhalisinin başlıca məşğuliyyəti isə əkinçilik və maldarlıq idi. Şamaxı xanlığı. Xanlığın əsası Hacı Məhəmmədəli bəy və Xancubanın tayfasından olan Məhəmməd Səid və Ağazı tərəfindən qoyulmuşdur. Xanlıq Quba, Parköy şəhəri, Qarabağ və Kür çayı ilə həmsərhəd idi. Şamaxı xanlığını digər xanlıqlardan fərqləndirən cəhət burada iki hakimiyyətin mövcud olması idi. Məhəmmədəli xan həm də Məhəmməd Səid və Ağazı qardaşlarının hakimiyyəti daxili çəkişmələri gətirib çıxartdı. 1763-cü il təbiliində olan əlaşlara arxalanan Məhəmməd Səid xan hücum edərək Yeni Şamaxını tutdu və Məhəmmədəli xan əsir aldı. Yeni Şamaxı Köhnə Şamaxıya birləşdirildi, iki hakimətliyə son qoyuldu. 1767-ci də Qubalı Fətəli xan və Şəkili Hüseyn xan Şirvan torpaqlarına daxil oldular. Şamaxı xanlığının qərb hissəsi Şəki xanlığına, qalan əraziləri isə Quba xanlığına birləşdirildi. Fətəli xan Şirvanın bir hissəsinin Şəki xanlığına qatılması ilə barışmırdı. 1768-ci ilin sentyabrında Hüseyn xan ilə Avar xanı Fətəli xanın Dağsananın nüfuzunu artmasından qorxduqları üçün onunla döyüşə getdilər. Qalib gələn Fətəli xan Şamaxını bütünlükdə xanlığına birləşdirdi. Fətəli xanın ölümündən sonra Şəki xanının köməyi ilə Şamaxı xanları 1792-ci ildə müstəqilliklərini bərpa etdilər. 1805-ci də Şamaxı xanı Mustafa xan Rusiyanın hakimiyyətini qəbul etdi. 1820-ci də Şamaxı xanlığı ləğv edilərək Rusiyaya birləşdirildi. Quba xanlığı. Quba xanlığının banisi Hüseynəli hələ 1726-cı ildə Rusiya çarı tərəfindən Qubaya hakim təyin edilmişdir. Onun iqamətgahı əvvəlcə Xudat qalası, 1735-ci ildən isə Quba şəhəri olmuşdur. Qubada möhtəşəm saray tikdirildi. Qubada sərfind inkişaf edir, əhalinin sayı artırdı. Bunun əsas səbəbi xanlığın Əlveişi coğrafi strateji mövqeydə yerləşməsi, Nadir şahın yığılışları zamanı Quba torpaqlarının nisbətən az ziyan çəkməsi idi. Quba Azərbaycanın dağısında, Şimali Qafqaz və Cənubi Rusiya ilə birləşdirən mühüm ticarət yolunun üzərində yerləşirdi. 18-ci əsrin əvvəllərində Salyan Qubadan aslı vəziddə idi. Lakin Nadir Şah Qubanı zəfərlətmək məqsədilə Salyanı Qubadan ayırmışdı. Nadirin ölümündən sonra Şeynəli Xan öz qədim əsyə hüququndan istifadə edərək 1756-cı ildə Salyanı yenidən Qubaya birləşdirirdi. Salyan Qubanın mühüm siyasi dayağına həmçinin gəlir mənbəyinə çevrilmişdi. Seynali xandan sonra hakimətə gələn Fətəli xan xanlığın mövqeyini daha da möhkəmləndirdi. Fətəli xanın verdiyi islahatna əsasən vergilərin məhal naibləri tərəfindən toplanması qaydası ləğv edildi. Beygərlik kətilə kəndlilərdən toplanmalı, xan xəzinəsinə və anbarlarına şəxsən özü təhvil verməli idi. Bəzi mükəlləfiyyətlər yalnız xan yasavullarının tələbi ilə yerinə yetirildi. Fətəli xan xanlığının əhalisinin sayını artırmaq məqsədi ilə köçürmə siyasəti də yeriddildi. Bu məqsədlə Azərbaycanın cənub xanlıqlarından xeyli əhalini köçürüb Şabranda və onun ətraf ərazilərinə yerləşdirmişdir. Dövlətin sərhədlərini möhkəmməndirmək üçün Muğandan Cənğavət Şahsevən tayfalarının bir hissəsini də xanlığın ərazisində yerləşdirmişdir. Şirvanda mövqeyini möhkəmməndirmək, özünə dayaq yaratmaq məqsədi ilə Dərbənd xanlığının bir hissəsini bu xanlığa köçürdür. Quba xanı Fətəli xan Fətəxənəfşər Hacı Şəläbi və Pənahalı Xan kimi Azərbaycan torpaqlarını vahid dövlətin tərkibinə birləşdirmə siyasəti yurdurdu. Salyanın birləşdirilməsindən sonra qarşıda duran mühüm vəzifə Şamaxı xanlığını təbii etmək idi. Lakin Şəki xanlığının kəskin rəqabəti bu işə mane oldu. Ona görə də Dərbənd xanlığını ələ keçirmək ön plana çəkilmişdir. 18-ci əsrin 50-ci illərində Təliməndə Məhəmməd Hüseyn xanın dövründə xanlıqda hökm sürən özbaşınalıq xalq kütləsini və eləcə də hakim dairələrin Quba xanlığına rəğbət və istəməsinə səbəb olmuşdur. 1759-cu ildə Dərbənddə Qubaya birləşdirən Fətəli xan Arvadı tutub ikəndini buraya hakim təyin etdi. Vacısı Xədicə ikəndini Bakı xanının Məlik Məhəmmədə ərəv elərək 1767-ci ildə Bakı və Abşeron papaklanını Quba xanlığına birləşdirdi. O dövrün rəsmisəhədlərində Fətəli xan artıq Quba, Dərbənd, Bakı və Salyan Haqma adlandırılırdı. Bu hadisədən sonra qarşıda duran başçıca vəzifə Şamaxı xanlığının tutmaq idi. Şamaxı xanlığı uğrunda mübarizənin başlanması ilə Şimal-Şərqi Azərbaycan torpaqlarının xanlığına qoşulması işi ikinci mərhələyə keçən qoydu. Şamaxı xanlığı barədə Fətəli xanın konkret planları var idi. Şamaxı xanlığının mərkəzi olmalı idi. Şəki və Qaraqoyunlu xanlıqlarının birləşdirilməsində Azərbaycanın canı torpaqlarına doğru irəlləyişdə mühüm siyasi mərkəz olmalı idi. 1768-ci ildə Şəki xanlığını məğlub edən Fətəli xan Şimali Şəki Azərbaycan torpaqlarının eyni zamanda Şamanxanlığının Quba xanlığına birləşdirmə prosesini başa çatdırdı. Həmin ildə Cəbat xanlığı da Quba xanlığına birləşdirildi. Şimali Şəki Azərbaycan torpaqlarının xanlığa qatılması xanlığın nüfuz dairəsinin genişlənməsinə təsir göstərdi. Arab müharibələrinin son qoyulması və təsərrüfatın inkişafı üçün əlverişli şərait yarandı. Quba xanlığının güdrətinin artması bir sıra Azərbaycan xanlarını və eləcə də Dağistan hakimlərini qorxuya saldı. 1773-cü ilin noyabr-dekabr aylarında Şəki, Şamaxı və Qara Qaxanlıqlarının Habilə Avar hakimi, Kartli-Kakheti çarlığının birləşmiş qüvvələri Quba xanlığı üzərində yürüüş etdilər. Fətəli xan bu düşüşü dəfəcə bildi. 1774-cü ilin iyul ayında Xodat yaxınlığındakı Qabduşan döyükölündə Quba xanlığı ilə Qara Qaytaq üsmsisi Əmir Həmzə və Şamaxı xanı Ağaz xanın başçılıq etdiyi bir sıra Azərbaycan və Dağsən hakimlərinin birləşmiş qüvvələri arasında Qanlı döyüş baş verdi. Fətəli Xan məğlub olaraq xəyaləyə şəkildi. Müttəfiqlər Qubadın və Şamaxının tutdular. Dərbənd mühasirəyə alındı. Dərbəndin müdafiəsində Fətəli Xan arvadı tutub ikəbacılıq etirdi. 1775-ci ildə gizli yolla Dərbəndə gələn Fətəli Xan Rus qoşununun köməyi ilə düşmənləri üzərində qələbə qazdı. Fətəli Xan əsas diqqətini Qarabağ xanlığına yönəltmişdir. 1779-cu ildə Bakı xanın Məlik Məhəmmədə müqabilə bağlamaq təklifi ilə Qarabağa göndərdi. Qumqavranın onu aslı hala salacağını hiss edən İbrahim Xəlilxan Məlik Məhəmmədi həbs etdi. Bu hadisə Qovqa və Qarabağ hakimləri arasındakı münasibətlərin daha da kəskinləşməsinə səbəb oldu. 1781-ci illərdə Fətəlixan bir neçə dəfə Qarabağa yürüüş etsə də, bu yürüüşlər uğursuz olmuşdur. Fətəlixanın planlarına Azərbaycanın cənub torpaqlarını da qatmaq daxil idi. 1784-cü ildə Fətəlixan Azərbaycanın cənub ərazilərinə hücum edərək Ərdəbil və Məşkini tutdu. Lakin Rusiyanın narazılığı və Rusiya ilə münasibətləri körlənməmək üçün Fətəli Xan geri qaytmağa məcbur oldu. Fətəli Xan bütün Azərbaycan torpaqlarını vahid dövlətə birləşdirə bilmədi. Bunun əsas səbəbi ölkədəki pərakəndəlik, xanların birləşdirmə siyasətinə öz torpaqlarının işğalı kimi baxmaları, daxili çəkişmələr, iqtisadi əlaqələrin zəifliyi, xarici müdaxilə və s. idi. Fətəli Xan ölümündən sonra hakimiyyətə gələn oğlanları Əhməd Xan və Şeyxəli Xan xanlığın güdətini qoruyub saxlaya bilmədilər. Ona görə də Şəki, Bakı və Şamaxı xanlıqları Quba xanlığının təbəliyindən çıxaraq müstəqil oldular.